Hər vaxtınız xeyir sevimli öyrəncilərim. Bugün sizlərlə ən inci dərəcədən kök anlayışı, kvadrat kök və həqiqi üssü qüvvət haqqında söhbət açacağım. Ən inci dərəcədən qüvvəti aya bərabər olan hər bir B ədədinə A ədədinin ən inci dərəcədən kökü deyilir. Bu işarəyə deyəcəyik radikal işarəsi. Yəni bunu göstərək. Demək, belə bir işarəyə deyəcəyik radikal işarəsi. N olacaq kökün dərəcəsi, A-ya isə deyəcəyik kök altı ədəd. Əgər ki kökün dərəcəsi 2-dirsə, ona deyilir kvadrat kök. Yəni 2 heç vaxt yazılmır. Yəni kök altında 5. Kökün dərəcəsi 3-dürsə, ona deyilir kub kök. 3-cü dərəcədən 5. Kökün dərəcəsi 4-dürsə, elə 4-cü dərəcədən 5. 5-ci dərəcədən 5, 6-cı dərəcədən 5 və s. və ya n-ci dərəcədən 5-dir. Müsbət ədədin cüt dərəcədən kökünün müsbət qiymətinə hesabi kök deyilir. Məsəl üçün, a kvadrat 36-dırsa, a plus minus 6-dır. 6 ədədi x-in hesabi kökü adlanır. İndi hansı köklərdən söhbət gedir kvadrat köklərdən? Kökün daxilində hansı ədədlərdən kökdən tamamilə çıxır? Hansılar irrasional ədədə çevrilir? Biz sizlə natural ədədlər bölməsindən belə həqiqi ədədlərdə rasional və irrasional ədədlər haqqında söhbət açmışdıq. Deyirdik ki, rasional ədədlər sonsuz, dövrü, onluq, kəsr şəklində göstərilə bilən ədədlərdir. İrrasional ədədlər sonsuz, dövrü, onluq, kəsr şəklində göstərilə bilməyən ədədlərdir. Qısaca olaraq, hansı köklər ki, kökdən tamamilə azad olunur? Onlar rasionaldır. Hansı köklərdə ədədlər bir qismi, misal üçün, kökdən çıxır, bir qismi qalır, artıq onlar irrasional ədədlərdir. Misal üçün, kök altında 4. 4 bilirik, 2-nin kvadratıdır ki, bundan kökdən 2 çıxır. Kök altında 5. Olduğu kimi qalır, irrasional ədəddir. Kök altında 9. O kökdə 3-ün kvadratıdır ki, kökdən buradan da 3 çıxır. Kök altında 16. Kök altında 4-ün kvadratıdır, 4 çıxır. Kök altında 25. 25-i yazsaq 5-in kvadratı, o da bərabərdir 5. Artıq siz bir özünüz üçün bir induktiv qayda seçmə eləyə bilərsiniz ki, hansı köklərdən tamamilə azad olunur, kökdən çıxır. Hansı ədədlər kökdə qalır? Misal üçün, o ədədlər kökdən tamamilə çıxır ki, həmin ədədlər hər hansısa bir natural ədədimi, rasional ədədimi kvadratıdır. Misal üçün, 1,21. 1,21, 1,1-in kvadratıdır. Bundan çıxır 1,1. Kök altında 1,69. O 1,3-ün kvadratıdır. Bu da bərabər deyilə 1,3. Amma kök altında tutaq ki, 14,4. Olduğu kimi qalır. Çox olsa bunu sadələşdirib, bir qismin kökdən çıxarıb, digər qismini kökdə sadələşdirib saxlamaq olar. Kök altında 144. O 12-nin kvadratıdır. Bu da bərabərdir 12. Və yaxud da kök altında 150. Kök altında 150-dən kökdən heç birə də çıxmır. Sadəcə olaraq onu sadələşdirərik. Vurğu kök işarəsi xaricinə çıxararaq. 150-ni yazsaq 25 vur 6. 25 bilirik, 5-in kvadratıdır deyə 25-dən 5 çıxır, 6 qalır kökün daxilində. Kök altında 12. 12-ni 4 vur 3 yazsaq, 4 2-in kvadratıdır vur 3. O da bərabərdə 2 kökdə 3. Kök altında 18. 18-i 9 vur 2 yazsaq, 9 3-in kvadratıdır deyə kök altından 1 3 çıxır, 1 2 qalır kökün daxilində. Və yaxud da 24. Düzdür, bu ədədləri müxtəlif cür parçalaya bilərik vuruqlarına. Amma elə parçalamalıyıq ki, vuruqlarına onların maksimum vurğunun birindən kökdən tamamilə çıxsın, kökdən tamamilə bir azad olunsun. 24-ü bir neçə cür yaza bilərsiniz, amma onu səmərəli yazmaq 4 vur 6-dır. Bu da bərabərdir, 4 2-nin kvadratıdır ki, 2-nin kvadratından 2 çıxır kökdən, 6 qalır kökün daxilində. Kök altında 72, 72-ni 36 vur 2 yazsa, 36 6-nın kvadratıdır vur 2, bu da bərabərdir 6 kök altında 2. Mənim lövhədə yazdığımı buradakı
siz videonu saxlayırsınız, bunları kökdən çıxarırsınız, sonra videonu davam elətdirirsiniz. Baxın görün, doğru mu yazmışsınız? Kök altında 40, nəyə bərabərdir? Kök altında 60, kök altında 80, kökdən 96, kök altında 288 və ya kök altında 32, nəyə bərabərdir? 40-ı yazsaq əgər 4 vurun, 4-dən 2 çıxır, 10 qalır kökün daxilində. 60-ı 4 vurun 5 yazsaq, yenə 4-dən 2 çıxır, 15 qalır kökün daxilində. 80-i 16 vur 5 yazırıq, 16-dan 4 çıxır, 5 qalır kökün daxilində. 96-ını 16 vur 6 yazsaq, 16-dan kökdən 4 çıxır, 6 qalır kökün daxilində. 288-i 144 vur 2 yazsaq, 144-dən 12 çıxır, 2 qalır kökün daxilində. 32-ni 16 vur 2 yazsaq, 16-dan 4 çıxır, 2 qalır kökün daxilində. Yoxladınız əgər düzdürsə, deməli doğru fikirləşirsiniz, ədədləri doğru parçalaya bilmirsiniz. Kökün daxilinə saldıqda vurğu, tutaq ki 3 kök altında 5. 3-ü kökün daxilinə saldıqda kvadrata yüksətməliyik. Sonra 5-ə vurmalıyıq. Bu da bərabərdir. 9 vurulsun 5. Bu da bərabərdir. Kökdə 45. Və yaxud da 2-ni kök altına daxil edək. 7 bərabərdir. 2-nin kvadratı vur 7. O da bərabərdir. Kök altında 4 vur 7. 28. Mənfi 3 kök altında 5. 3-ün mənfisi xaricdə saxlayırıq. Kvadratı yüksəldib kökün daxilinə salırıq. Vur 5. O da bərabər. Mənfi kök altında 45. Və yaxud da mənfi 7. Kök altında 3, mənfi kök altında 7-nin kvadratı vur 3, bu da bərabər mənfi. 49-u 3-ə vurduqda mənfi kök altında 147-dir. Belə bir misala baxaq. Kök altında 8 vur kökdə 6 böl kökdə 24. İlk öncə 3-ünün də dərəcəsi, kökünün dərəcəsi eyni olduğundan eyni kökün daxilində yaza bilərik. 8 vur 6 böl 24. İxtisar aparsaq, 8 ilə 24 ixtisar gedir. 3, 6-nı da 3-ə bölürük, kök altında 2. Və yaxud da ki, burada 16-dan 1, 4 çıxır, 2 4-dən kökdən 1 4 çıxır. Və yaxud da eyni qaydada 9-dan 3 çıxır kökdən, 2 3-dən 1 3 çıxacaq. Və yaxud da ki, burada kök altı ilə, baxın, çalışma 19-da. Kökün dərəcəsi ilə bu ədədin dərəcəsi bir-birini neytrallaşdırır. Yəni, kvadrat kökü aparır. Geriyə qalır 15. Üzərinə gəl. Mənfi 13-ün kvadratından. Oradan da 13 çıxacaq. Müsbət 13. Bir də çıxılsın. 17-nin kvadratından kökdən 17 çıxır. Bu da bərabərdir. 28-dən 17-sini çıxırıq. Cavab A variantı. İndi, tutaq ki, kök altında 15-in kvadratından. Kökdən 15 çıxır. Kök altında mənfi 15-in kvadratından. Bundan da kökdə 15 çıxır. Amma bu cür kök altında mənfi 15 kvadratının. Bunun mənası yoxdur. İndi nəyə görə? Yoxdur. Tutaq ki, kök altında A verdib. Baxırıq, N dərəcəli kökdə. Kökün dərəcəsi cütdür. Onda A bu şərti ödəməlidir. A böyükdür, bərabərdir, 0 olmalıdır. Əgər N təkdirsə, 2K plus 1-dirsə, onda A istənilən ədəd ola bilər. Kök 6 ədəd istənilən ədəd ola bilər. Kökün dərəcəsi cütdürsə, kök 6 ifadə mənfi olmayan ifadə olmalıdır. Yox, əgər təkdirsə, istənilən ədəd ola bilər. Misal üçün, kök altında 7 mənası var. Kök altında mənfi 8 mənası yoxdur. Kök altında 3-cü dərəcədən 7 mənası var. Kök altında 3-cü dərəcədən mənfi 7, yenə mənası var. 4-cü dərəcədən 7 mənası var. Kök altında 4-cü dərəcədən mənfi 7 mənası yoxdur. Kök altında 5-ci dərəcədən 7 mənası var. Amma kök altında 5-ci dərəcədən mənfi 7 eyni zamanda mənası var. Demək, diqqət yetirdinizmi? Mənası olmayanlar cüt dərəcəli köklərin daxili mənfi olduqda. Əgər kök altı ədəd mənfidirsə, onda mənası yoxdur. Tutaq ki, kök altında 5 üzərinə gəldi. 2 kök altında 5.
Bu da bərabər de. Adi necə birədləri, uşaq birədləri topladıqda, onların əmsallarını toplayıb, birədli uyğun dəyişəni yanında yazmaq lazımdır. Ya o cür toplayın, bunun əmsalı 1-dir deyə, bu 1-lə kim toplayırsınız? 3 kök altında 5, ki ən səmərəlisi budur. Və yaxud da ki, ortaq vurğu mötərizə xaricinə çıxara bilərik. Kökdə 5-i mötərizə xaricinə çıxarsa, 1 üzərinə gəlir ki, o da eləyir 3 kökdə 5. Yenə vurğulayıram, ən səmərəli üsul 1-ci üsuldur. Kök altında, 3 kök altında 7 üzərinə gəl, 4 kökdə 7. 7 kökdə 7. 5 kök altında 2 üzərinə gəl, 3 kök altında 2. Bərabərdir 8 kök altında 2. Kök altı ifadə ilə, kök altı ədədlə, adi natural ədədin müqayisəsi. Tutaq ki, kökdə 3 2-ni necə müqayisə edirik? İlk öncə onların hüquqlarını bərabərləşdiririk. Yəni 2-ni kök altına daxil etsəm, o kökdə 4 deməkdir. Kök 3 4-dən kiçik olduğundan, onda kök altında 3 2-dən kiçik olacaq. Və yaxud da kök altında 21 ilə 4-ü müqayisə etmək istəyirəm. 4-ü kök altına daxil edirəm. Kökdə 16. 21 16-dan böyük olduğundan kökdə 21 4-dən böyük olacaq. Və yaxud da kök altında 75 ilə 8. 8-i kökün daxilinə salsaq, kök altında 64 eləyəcək. 75 64-dən böyükdür deyə kökdə 75 kökdə 64-dən, yəni 8-dən böyük olacaqdır. Belə bir ifadələri necə hesablayacaq? İkisinin də dərəcəsini diqqət yetiririk. İkisinin də dərəcəsi 2 dərəcədir. Yəni kvadrat kökdür. Eyni kökün daxilində yaza bilərik. 1 onda 2-ni yazaram. 10-da 12 adi kəsirə çevirərəm. 3-dən 3-də 1-i yazaram. 3-də 10. İxtisar aparsaq, onlar ixtisar gedir. 12-ni 3-ə böldükdə kökdə 4, kökdə 4-dən də 2 çıxacaq. Və yaxud da kök altında 50-ni 25 vur 2 yazaram. 32-ni 16 vur 2 yazaram. Bölünsün 8-i 4 vur 2 yazsaq. Bu da bərabərdir. 25, 5 kökdə 2. Bu 25-dən 5 çıxır. 2 qalır kökün daxilində. 16-dan 4 çıxır kökdən. 2 qalır kökün daxilində. Bu 4-dən 2 çıxır. 2 qalır kökün daxilində. Sürət edir. Kök altında 2. 5 kökdə 2-dən 4 kökdə 2-sini çıxırıq. Məxrəc 2 kökdə 2. Kökdə 2-lər ixtisar gedəndə geriyə qalır. 1 bölünsün 2. Yəni 0-dan 10-da 5-dir. N-ci dərəcədən A-nı, N-ci dərəcədən B-ya vurduqda, yəni kökün dərəcələri eynidirsə, onları eyni kökün daxilində yazmaq olar və bunun tərsi də doğrudur. Eyni kökün daxilində olan bu cür ədədləri parçalayıb ayrı-ayrı köklərdə də yazmaq olar. N dərəcədən A-nı böldükdə N-ci dərəcədən B-ya, bu bərabərdir. Eyni kökün daxilində yaza bilərik. A bölünsün B. Kök altında N-ci dərəcədən kök altında M-ci dərəcədən A bərabərdir. Kök altında N vurulsun M dərəcədən A-dır. Burada nəzərə almaq lazımdır ki, B 0 ola bilməz. Əgər kökün dərəcələri müxtəlifdirsə, tutaq ki, N dərəcədən A bölünsün M dərəcədən A. Bu bərabərdir. Kök altında N vurulsun M dərəcədən A üstə M bölünsün A üstə M. Buna diqqət yetirin. Birinin kökün dərəcəsini verdik digərin qüvvətinə. Bunun da kökün dərəcəsini verdik digərin qüvvətinə. Bilirik ki, böldükdə də qüvvətlər çıxılır. Kök altında N, M dərəcədən A üstə M minus L. Bu kök altı ədədlər əgər müxtəlif ədədlər olsa, o da bərabər eyni qaydadan M vurulsun M dərəcədən A üstə M bölünsün B üstə M. Yenə B sıfırdan fərqlidir. Əgər ki, N dərəcədən A üstü N vurulsun N desə, baxın, kök altı ədədin qüvvəti kökün dərəcəsinə bölünürsə, onda bölə bilərsiniz. Tutaq ki, A böyükdür bərabərdir sıfırdan. N ilə bu N ixtisar gedəndə qalacaq hələ A üstü M. Belə bir misala baxırıq. Bu fərqi hesablayaq. Birinci, paylama qanunundan istifadə edib mötərizəni açacaq, sonra fərqi hesablayacaq. Eyni kökün daxilində yazsaq, 7 onda 5 vur 1 onda 3-ü, vururuq 7 onda 5 bölünsün 1 tam onda 3-ə çıxılsın. Eyni qaydada paylama qanunundan istifadə edib ikincidə vururam, 7 onda 5 vur 1 onda 3, vurulsun 1 onda 3 bölünsün 7 onda 5. Bu bərabərdir.
Birincidə 7.3 vuruqları ixtisar gedəcək. Qalar 7.5-in kvadratı çıx. İkincində 7.5-lər ixtisar gedir. İkincində 7.5-lər ixtisar getdikdə geri qalır kök altında 1.3-ün kvadratı. Birindən 7.5 çıxır, digərindən 1.3 çıxır. Bu da bərabərdir 6.2-dir. İndi ədədin, 2 irrasional ədədin vurulması. Tutaq ki, kök altında 20-ni vururuq kök altında 5-ə. Eyni kökün daxilində yazır 20 vur 5, bərabərdir kök altında 100. 100-ü yazsaq 10-un kvadratı, bu da bərabərdir 10. Kök altında 4 vurulsun, kök altında tutaq ki 5, bu bərabərdir. Kök altında 4 vur 5 baxırıq ki, bu 4-dən 1-2 çıxır, 5 qalır kökün daxilində. İndi ədədi irrasional ədədə böldükdə, 4-ü kökdə 2-yə böldükdə. İndi onun Laplace üsulunu deyəcəm sizə. Sürət və məxrəci, məxrəcin qoşmasına vururuq. Məxrəcin qoşması nədir? Kök altında A-nın qoşması elə kökdə A-dır. Kök altında A üzərinə gəl, kök altında B-nin qoşması, kök altında A çıxılsın, kök altında B-dir. Kök altında A çıxılsın, kökdə B-nin qoşması, kök altında A üzərinə gəl, kök altında B-dir. İndi kökdə 2-nin qoşması ilə kökdə 2-dir deyə sürət və məxrəci kök altında 2-yə vururuq. 4-ü də vururuq kök altında 2-yə, kökdə 2-ni də vururuq kök altında 2-yə. Məxrəc eləyir 2-yə. İxtisar gedir, qalır 4 kökdə 2. İndi daha praktik üsul deyək. Ümumiyyətcə, kökdə 2-yə bölmək nə deməkdir? 2-yə böl, yanına kökdə 2 al. Baxın, 4 böl kökdə 2, bu deməkdir sürəti. 2-yə böl, yanına kökdə 2 al. Bu, cüt dərəcəli köklərdədir. 6-nı böldükdə kök altında 3-ə. Yəni, 3-ə böl, 6-nı 3-ə böldüm 2, yanına kökdə 3 al. 8-i böləndə kök altında 5-ə. 8-i 5-ə böl, yanına kökdə 5 al. 9-u böləndə kök altında 6-ya. 9-u 6-ya böl, yanına kökdə 6 al. O da eləyir, 3-ə ixtisar gedəndə 3 kökdə 6 bölünsün 2. Və yaxud da 12-ni böləndə kök altında 3-ə. 3-ə böl, yanına kökdə 3 al. 20-ni böləndə kök altında 10-a. 20-ni 10-a böl, yanına kök altında 10 at. İndi bəs 4-ü böldükdə kök altında 3-cü dərəcədən 2-yə necə irrasionallıqdan azad eləyəcək? İlk öncə dedik ki, bayaq ədədlərin və ya ifadələrin qoşmaları bunları da olsun ədəd və onun qoşması. Qoşması. Kök altında A-nın qoşması elə kökdə A-dır. Kök altında 3 dərəcədən A-nın qoşması kök altında 3 dərəcədən A kvadratıdır. O A kvadratı hardan qaynaqlanır? Baxın, A-nın qüvvəti 1-dir. O 3-dən 1-in çıxıram. Nə qədər çatmır onun kökdən azad olunmasına? Olur onun tamamlayıcısı və yaxud da ki, qoşması. Kök altında 3-cü dərəcədən A kvadratının tamamlayıcısı və ya qoşması 3-cü dərəcədən A-dır. Kök altında 5-ci dərəcədən A kvadratının qoşması, kök altında 5-ci dərəcədən, çalışın məndən qabaq deyəsiniz, 5-dən 2-dirsə, onda A-nın kubu olacaq, 5-dən 2-sini çıxacaq. Kök altında 7 dərəcədən A üstü 4-ün qoşması, kök altında 7 dərəcədən A-nın kubudur. Bəs onda kök altında N dərəcədən A üstü M-in qoşması nə olacaq? N dərəcədən A üstü N minus M olacaqdır. Və kök altında A çıxılsın, kök altında B-nin qoşması. Dedik, kökdə A üzərinə gəl, kökdə B-dir. Kök altında A üstə gəl, kök altında B-nin qoşması. Kök altında A çıxılsın, kök altında B-dir. Kök altında 3-cü dərəcədən A, üzərinə gəl 3-cü dərəcədən B-nin qoşması. Və yaxud da ona deyilir, tamamlayıcı vurum. Kök altında 3-cü dərəcədən A kvadratı, çıxılsın 3-cü dərəcədən AB üzərinə gəl 3-cü dərəcədən B kvadratıdır. Kök altında 3-cü dərəcədən A çıxılsın 3-cü dərəcədən B-nin tamamlayıcısı və ya qoşması. Kök altında 3-cü dərəcədən A üzərinə gəl
Üçüncü dərəcədən A vur B, üzərinə gəl. Üçüncü dərəcədən B-nin kvadratıdır. Kök altında dördüncü dərəcədən A çıxılsın. Dördüncü dərəcədən B-nin qoşması. Dördüncü dərəcədən A üzərinə gəl. Dördüncü dərəcədən B. Eyni zamanda alınmış ifadəni yenidən vururuq. Kök altında A üzərinə gəl, kök altında B-ya ki, bu ümumiyyətcə irrasionallıqdan azad olunur. İndi tutaq ki, 5-i böldükdə kök altında, demək burada qalmışdı, 4-ü idi. 4-ü böldükdə 3-cü dərəcədən 2-yə. Baxıram, bunun tamamlayıcısı 3-cü dərəcədən 2-nin kvadratıdır. Sürət və məxrəci 3-cü dərəcədən 2-nin kvadratına vuracaq. O kvadratı hardan aldıq? Bir dənə diqqətlə baxın. Buradakı 2-ci dərəcədən, 3-cü dərəcədən 2-nin qüvvəti 1-dir. O 3-dən 1-in çıxdım. Bunun irrasionallıqdan azad olması üçün 2 dənə qüvvət çatmır. 2-nin kvadratı çatmır. Sürət də məxrəci də vururuq 2-nin kvadratına. 4 kök altında 3-cü dərəcədən 2-nin kvadratı bölünsün 2. İxtisar gedir, qalır. 2 kök altında 3-cü dərəcədən 4. Əgər olsaydı tutaq ki, 4 bölünsün kök altında 5-ci dərəcədən 2-nin kvadratı. Sürət və məxrəci vuracaqdıq. Kök altında 5-ci dərəcədən 2-nin kubuna. Sürət də vururuq. O kubu hardan aldıq? Bu 5-dən 2-sini çıxıram. 3 qalır. 3-ü çatmır ki, 3 qüvvəti çatmır ki, məxrəc tamamilə irrasionallıqdan azad olunsun. 4 kök altında 5-ci dərəcədən 8 bölünsün ki, o da 2 kök altında 5-ci dərəcədən 8-dir. İndi bunu da daha praktik bir tıq belə deyək də sürətləndirək. Onu necə tez tapırıq? Misal üçün, 7 bölünsün kök altında 4-cü dərəcədən 3. Bunu da necə bayaq mən dedim, tutaq ki, 12-nin köklüyüçə bölmək nə deməkdir, onu necə tez irrasionallıqdan azad edirəm. Dedim ki, 12-ni bölürəm 3-ə, 4, yanına köklüyüçə atıram. Burada da bir tıq belə deyək də vaxta qənaət etmək, biraz da az prosedur tətbiq etmək üçün bunu bu cür yazıram. Baxıram məxrəcdə 4-cü dərəcədən neçəsi çatmır irrasionallıqdan azad olunsun? 3-ü. Yəni, 3-ün kubunu artıram sürətə, məxrəci ümumiyyəcə köksüz yazıram. Siz bunu bir dəfə, iki dəfə, üç dəfə tətbiq etsəz, artıq bu əzbərinizdə olacaqdır. Bunu bu sizə səriştiyə çevirəcəkdir, daha tez tətbiq edə bilərsiniz. Və yaxud da ki, 9 bölünsün kök altında 7 dərəcədən, tutaq ki, 2-nin kubu. 9, kök altında 7 dərəcədən 2, baxıram, bu ikisinin fərqi 4, o 4-ü artıram sürətə, 2-ni, məxrəcdəki 2-ni köksüz yazıram artıq. X bölünsün tutaq ki, kök altında 5 dərəcədən Y-in kubu. X kök altında 5 dərəcədən Y-in kvadratı bölünsün Y. 12 bölünsün kök altında tutaq ki, 8 dərəcədən 3 üstü 5. Bu bərabərdir 12. 8-ci dərəcədən 3 üstü 8-dən 5-ni çıxıram. 3-ün kubunu yazıram. Məxrəcdə 3. O da bərabər 4. Kök altında 8-ci dərəcədən 27. 4 bölünsün kök altında 3 minus 1. Kəsrini irrasionallıqda necə azad edirik? Sürət və məxrəci. Məxrəcin qoşması olan kök altında 3 üstə gəl 1-ə vururuq. Məxrəci də vururuq. Kök altında 3 üstə gəl 1-ə sürəti də. Məxrəcin kvadratlar fərqi kimi çıxsa. 1-ciyin kvadratı çıx, 2-ciyin kvadratı. 4 kök altında 3-cü dərəcədən, kök altında 3 üzərinə gəl 1, məxrəc olur 3 minus 1, 2, ixtisar getdikdə qalır 2, kök altında 3 üzərinə gəl 1. Və yaxud da ki, 12 bölünsün, kök altında 5 çıxılsın 2. Sürəti də, məxrəci də eyni zamanda vururuq qoşmasına, məxrəcin qoşması olan, bu dəfə plus olsun, toplamadır, bunun qoşması olan, kök altında 5 çıx 2-yə vuracağım. Sürəti də məxrəci də. İndi məxrəcin kvadratlar fərqi kimi çıxırıq. 1-cinin kvadratı çıx 2-cinin kvadratı. Yəni 1 geriyə qalır. 12 vurulsun. Kökdə 5 çıxılsın. 2. İndi bu ifadələrdə də bir tıq irəli, bir neçə prosedur az tətbiq etsək, necə işləyərik? Bunu necə yazırıq? Tutaq ki, diqqətli olsanız bunu da bir-iki dəfə tətbiq eləsəz,
tez işleme qabiliyyətiniz formalaşacaq. 15 bölünsün kök altında 12 minus 3 bərabərdir. Məxrəcdə kvadratlar fərqi yazıram 12 minus 9. İstəyir burada çıxma əməli olsun, istəyir toplam əməli olsun, fərqi yoxdur. Məxrəcdə kvadratlar fərqi. Sürət atıram məxrəcin qoşmasını. Kök altında 12 çıxılsın 3. Məxrəc edir 3. Bu 3-ü də 15 ixtisar gedəndə 5, kök altında 12 çıxır. Və yaxud da 21 bölünsün kök altında 7 minus 2, bu bərabərdir. 21 vurulsun, sürəti atıram kök altında 7 üstə gəl 2-ni, məxrəcdə kvadratlar fərqi 7 minus 4, məxrəc etdi 3, 3 ilə 21 ixtisar gedir, 7 vurulsun, kökdə 7 üzərinə gəl 2. Bəs indi 3-cü dərəcədən olduqda tutaq ki, A bölünsün kök altında 3-cü dərəcədən A minus 3-cü dərəcədən B-ni necə irrasionallıqdan azad edirəm? Sürətli də məxrəci də vururam məxrəcin tamamlayıcı vuruğuna və ya qoşmasına. O tamamlayıcı vuruq nədir? Baxın, bu məxrəcin indi deyəcəyimi uzlaşdırsaz yadınızda qalacaq. Kublar fərqinin açılışını bu cür təsəvvür edin ki, kublar fərqinin açılışı necə iki mötərizədən ibarətdir? Birinci çıx, ikinci vurulsun, birincinin kvadratı, üstə gəl birinci ilə ikincinin hasili, üzərinə gəl ikincinin kvadratı. Bax, bu üçüncü dərəcədən köklər görəndə onun tamamlayıcısı kublar fərqinin bax, ikinci mötərizəsini xatırladır, o cür fikirləşir. Çünki yığanda zaten o formada olmalıdır ki, biz onu yığaq irrasionallıqdan azad edək. Yəni bu 3-cü dərəcədən A minus 3-cü dərəcədən B-ni də, həmin bu A-nı da vururuq 1-cinin kvadratı. Yəni 3-cü dərəcədən A kvadratı üstə gəl o ikisinin hasili, üzərinə gəl 2-cinin kvadratı. Eyni qaydada sürəti. Üstə gəl 3-cü dərəcədən AB, üzərinə gəl 3-cü dərəcədən B kvadratı. Məxrəcə kvadratlar fərqi kimi yığıram. Birincinin kubu, yəni üçüncü dərəcədən A'nın kubu, çıx üçüncü dərəcədən B'nin kubu. Bu da bizə verir, açıqılsın B. Amma sürət olduğu kimi qalır. Üçüncü dərəcədən A kvadratı üzərinə gəl, üçüncü dərəcədən AB üzərinə gəl, üçüncü dərəcədən B'nin kvadratı. Və yaxud da ki, bu cür ola bilər. Tutaq ki, 2 bölünsün, kök altında 3-cü dərəcədən 5, çıxılsın 3-cü dərəcədən 2. Bu bərabərdir. Sürət və məxrəci, üstə gəl olsun bu dəfə, sürət və məxrəci, məxrəcin tamamlayıcısına vuracaq. Bunun tamamlayıcısı 1-cinin kvadratı, çıx 1-ci ilə 2-cinin hasili, üzərdə gəl 2-cinin kvadratı. Elə bir kublar cəminin açılışını 2-ci mötərizəsində uyğunlaşdırıram. Sürəti də, məxrəci də... 3-cü dərəcədən 2-yə vururuq. Məxrəcin tamamlayıcısına 3-cü dərəcədən 5-in kvadratı çıx. 3-cü dərəcədən 5 vur 2-yə. Üzərinə gəl 3-cü dərəcədən 2. Eyni zamanda 3-cü dərəcədən 5-in kvadratı çıxılsın. 3-cü dərəcədən 5 vur 2. Üzərinə gəl 3-cü dərəcədən 2-nin burada kvadrat düşməyib. 2-nin kvadratı. Bu bərabərdir. Məxrəci kublar cəmi kimi açsaq. 1-cinin kubu 5. Üzərinə gəl 2-cinin kubu 2. Sürət olduğu kimi saxlayırıq 25. Çıxılsın 3-cü dərəcədən 10. Üzərinə gəl 3-cü dərəcədən 4. Məxrəc eləyir 7. Sürətli olduğu kimi yazacaq bunu elə. Burada sadələşdirirəm. Sürət olduğu kimi qalır. Məxrəc olur 7. Belə bir düsturlara nəzər yetirək. Əsas düsturlardandır. K ədədi 2 ardıcıl natural ədədin hasili olarsa, K üstə gəl, kök altında K, üzərinə gəl, kök altında K, üzərinə gəl və s. bu cür davam edirsə sonsuz olaraq. K tutaq ki, n vurulsun n minus 1-dir. Üstə gəliyindən çıxmasını necə yadda saxlayasınız? 2 ardıcıl natural ədədin hasilindən böyüyü plusuna bərabərdir, kiçiyi minusuna bərabərdir. Misal üçün, kök altında 6, üzərinə gəl kökdə 6, üzərinə gəl kökdə 6, üstə gəl və s. Bu sonsuz olaraq bu cür davam edir. Bu bərabərdir. Bilirik, 6 2 vur 3-dür. Plusu 3-ə bərabərdir.
Çıxması 6 çıxılsın, kökdə 6 çıxılsın, kökdə 6 çıxılsın və s. Bərabərdir 2-yə. Demək, toplanması 2 ardıcıl ədəddə böyüyünə, çıxılması kiçiyinə bərabərdir. Əgər onlar ardıcıl deyil, istənilən bir belə deyək də, ədəd ola bilərsə, onu da bu düsturu yadda saxlayırıq. Kök altında 4A üzərinə gəl, 1 bölünsün 2, bir də sürətdə üstə gəl 1. Bu plusuna aiddir. Eyni ifadənin minusu da olacaqdır, çıxması. Misal üçün, kök altında 8 üzərinə gəl, kökdə 8 üzərinə gəl, kökdə 8 üzərinə gəl və s. Bu cür davam edirsə, sürət olur kök altında, 4-ü vurduq 8-ə, 32 üzərinə 1 gəldik. Kökdə 33 üstə gəl 1 bölü 2. Əgər bu çıxmasıdırsa, eyni ifadənin minus kök altında 8 çıx, kökdə 8 və s. Bu da bərabər eyni ifadənin çıxması. Kökdə 33 minus 1 bölünsün 2 edəcəkdir. Kökün dərəcəsi, diqqət yetirin, en dərəcədir, ikisində də vurması ilə bölməsi çox oxşuyur bir-birinə. Kök altında eninci dərəcədən A, vurulsun eninci dərəcədən A, bu sonsuz olaraq davam edirsə, o kökün dərəcəsi nədirsə, ondan birini çıxırsınız. Yəni, en minus bir dərəcədən A bölməsi isə kökün dərəcəsinin üzərinə bir gəlirsiniz, kök altında en üstə gəlir, bir dərəcədən A. Misal üçün, tutaq ki, kök altında 3-cü dərəcədən 8, kök altında 3-cü dərəcədən 8, 3-cü dərəcədən 8 və s. Bu bərabər kök altında 2 dərəcədən 2, onu yazmayacaq. Elə kökdə 8, onu da 4 vuru 2 yazsaq, 2 kökdə 2. Amma bunun bölməsi kök altında 3-cü dərəcədən 8, bölünsün 3-cü dərəcədən 8, bölünsün 3-cü dərəcədən 8 və s. Bu bərabərdir. Kök altında 4-cü dərəcədən 8-dir. Və yaxud da ki, bir kökün dərəcəsi, diqqət yetirin, n-dir. Bir kökün dərəcəsi n-dir. Yenə bu sonsuz olaraq davam edirsə, kök altında m-n, o ikisi vururuq bir-birinə çıxırıq. Birin kökün daxilində, kök altında m üzərinə gəlinsin 1. Misal üçün, kök altında 3, kök altında 3-cü dərəcədən 3, kök altında 3, yenə kök altında 3-cü dərəcədən 3 və s. Bu cür davam edirsə, bu bərabərdir, bilən buranı təmizləyək. Bu bərabərdir, kök altında, bu iki kökün dərəcəsindən biri yazılmayıbsa, deməli o 2-dir. 2-ni vururuq 2, 6, 1-ni çıxırıq 5, kökün daxilində olur, diqqət yetirin, 2-ci kökün dərəcəsi nədir? Onun üzərinə 1 gəlirik. İkinci kökün dərəcəsi 3-üdür, deyilir kök altında 5-ci dərəcədən, 3 üstü 4. Əgər müxtəlif ədədlərdilərsə, müxtəlif köklərdilərsə, onda m-n çıx 1, kök altında a üstü m, burusun b-dir. İndi deyəcəyim qaydaya da çox diqqət yetirir, çünki bu bir balaca belə deyək, çox diqqət tələb edən qaydadır. Baxın, birinci sırada A müsbətdir, ikinci sırada A mənfidir, üçüncü də A-nın işarəsi məlum deyilsə. Kök altında A kvadratından A çıxır. Əgər A müsbətdirsə, kökdə A kvadratından A mənfidirsə, mənfi A çıxır. Əgər işarəsi məlum deyilsə, onda modul da A çıxır. Kökün dərəcəsi 2 dərəcədir, kvadrat kökdür. A üstü 4-dən A kvadratı çıxır. A üstü 4-dən A kvadratı çıxır. A üstü 4-dən A kvadratı çıxır. Kritik olanlar hansılardır? Cüt dərəcəli, kökdən tək dərəcəli, qüvvətlər çıxanda. Bunlar bir bacı kaprizli köklərdir də belə deyək. Cüt dərəcəli köklər çox kaprizlidirlər. Onlardan işarət mütləq nəzərə alınmalıdır. Cüt dərəcəli kökün, bu videonu 1-2 dəfə geri sarın, yenidən bu səsə qulaq asın. Baxın, cüt dərəcəli kökün daxilindən tək dərəcəli qüvvət çıxarsa, həmin hərf müsbətdirsə müsbət, mənfidirsə mənfi, işarəsi məlum deyilsə modulda çıxır. Amma cüt dərəcəli kökdən cüt dərəcəli qüvvət çıxanda, fikir verirsiniz, heç birinin qarşısında mənfi işarəsi yoxdur. Hamısı müsbət formada çıxır. Çünki zaten cüt dərəcəli qüvvətlər mənfi nudur, mənfi itir. Diqqət yetirin, 6 dərəcəli qüvvətdən, bilirik kvadrat kökdən, A kubu çıxır.
Əgər A müsbətdirsə, müsbət A kubu çıxır. Mənfidirsə, mənfi A kubu çıxır. İşarəsi məlum deyilsə, modul da çıxıbdır. Bayaq dediyim cümləni, dediyim kimi videonu saxlayıb bir dəfə də geri sayıb. Bir, iki dəfə, üç dəfə qulaq asın o səsə. Amma cüt dərəcəli kökdən, cüt dərəcəli qüvvə çıxıbsa, baxın, onu dörd bucaq işarəsində göstərirəm. Orada işarələrin hamısı müsbətdir, elə olduğu kimi çıxır. Və yaxud da ki, dörd dərəcəli kökdən A müsbətdirsə A çıxır, mənfidirsə mənfa çıxır, işarəsi məlum deyilsə modul da çıxır. Yox əgər 4 dərəcədən A üstü 8 desə, 8-i bölürəm 4-ə, elə A kvadratı çıxır. Müsbətsə də A kvadratı çıxır, mənfidsə də A kvadratı çıxır, işarəsi məlum deyilsə də A kvadratı çıxır. Amma fikir verin, cüt dərəcəli kökdən tək dərəcəli qüvvə çıxır. Artıq işarəyə baxacaq, stop edirsiniz. Müsbətsə müsbəti, mənfidsə mənfisi, işarəsi məlum deyilsə modulda çıxır. Amma diqqət yetirin tək dərəcəli qüvvətlərə. Buradan aşağıya, xətt çəkdiyim yerdən aşağıya tək dərəcəli köklərdir. Tək dərəcəli köklərdə işarəyə falan heç nəyə baxmırsınız. Elə qüvvəti bölürsünüz kökün dərəcəsində kökdən çıxarırsınız. A kubundan A çıxır. Müsbətsə də A kubundan A çıxır. Mənfidsə də kök altında A kubundan 3 dərəcədən elə A çıxacaqdır. Və yaxud da ki, burada istəyir cüt dərəcəli çıxsın, istəyir tək dərəcəli çıxsın. Diqqət yetirin, heç birində mənfi işarəsi yoxdur. Deməli, tək dərəcəli köklər bizi incitməyəcəkdir. Tutaq ki, kök altında 5-ci dərəcədən, A üstü 5-dən işarə falan lazım deyil bizə. Elə açacaq. Amma 6 dərəcədən A üstü 6-dan mənə işarə lazımdır. A-nın işarəsi verilibsə, tutaq ki, məsələn şərtində, misalın şərtində verilib, A müsbətdir. Onda müsbət açacaq. 6 dərəcədən A üstü 6-dan verilib, A mənfidir. Onda mənfi açacaq. 6 dərəcədən A üstü 6-ya heç bir işarə verilməyib. Onda modul da açacaqdır. Kök altında tutaq ki, A üstü 4, B üstü 6. Bu bərabərdir. Diqqət yetirim. Bu ikisindən A-ya heç bir şərt lazım deyil. Nəyə görə? Bizi bayaq cüt dərəcəli köklərdə dedi, axı kökün daxilində hərf varsa, həmin hərfin işarəsi lazımdır bizə. Amma nə zaman? Cüt dərəcəli kökdən tək dərəcəli qüvvə çıxanda. Cüt dərəcəli kökdən cüt dərəcəli qüvvə çıxanda işarə falana ehtiyacımız yoxdur. Yəni, burada A-nın qüvvəti 4-dür deyə, onun işarəsinə bizim ehtiyacımız yoxdur. A üstü 4-dən A kvadratı çıxır. 4-ü böldüm 2-yə. B üstü 6-dan mənə heç bir işarə verilməyibdir. Ona görə modul da yazıram. B kubu. Tutaq ki, eyni bir ifadəni A üstü 4, B üstü 6 bərabərdir. Şərtdə mənə veribdir. A mənfidir. B müsbətdir. A mənfi olsa belə, mən dedim, axı, işarəyə ehtiyacı yoxdur orada. Mənfi versələr də, çaşdırmayın da ki, burada nə üçün verilibdir? Onsuz da cüt dərəcəli qüvvə çıxır. Bizə işarə lazım deyil. A kvadratı çıxacaq. B üstü 6-dan birinci qüvvəti çıxarın. Bax, ən pratik üsul. Birinci bölüm qüvvətlərini kökün dərəcəsinə çıxarın. Sonra göz ardı eləyəcəyiniz A kvadratı. Orada işarə verilsə də, verilməsə də baxmırsınız. Amma tək dərəcəliyə, burada bizə işarə lazımdır. Əgər kökün daxilindəki hərf müsbətdirsə, B kubu çıxır. Əgər bizə verilsəydi, tutaq ki, A mənfidir, B də mənfidir. Kök altında A üstü 4, B üstü 6-dan nə çıxar? Kökdən. Onda A kvadratı B kubunu yazıram, tək dərəcə çıxıb deyə qarşısına mənfi atacaq. Demək, hansı kökdən, söhbət cüt dərəcəlilərdən gedir, cüt dərəcəli köklərdən. Kökdən tək dərəcəli çıxıbsa, mütləq işarəyə baxırıq. İşarə müsbətsə müsbət hərf çıxarırıq, mənfidsə mənfisini çıxarırıq, işarə verilməyibsə onda modulda çıxacaq. Və yaxud da ki, kök altında A üstü 8, B üstü 12. Verilib A mənfidir, B-yə heç bir şərt qoyulmur. Heç A-nın işarəsi verilməsə də, biz sadələşdirib kökdən çıxaracaq bunu. A üstü 8-dən A üstü 4 çıxdı kökdən. B üstü 12-dən B üstü 6. İkisinin də işarəsinə ehtiyacım yoxdur. Çünki onsuz da cüt dərəcəli qüvvətlər çıxıb. Mənfini itirəcəkdilər. Və yaxud da kök altında A üstü 14. Tutaq ki, B üstü 18. A mənfidir, B müsbətdir. Bu bərabərdir. A-nın qüvvətinə baxıram. 14-dür. 14-ü böldüm 2-yə 7 dəfə. B-nin də qüvvəti böldüm 2-yə, o da 9 dəfə. Baxıram. A mənfidir deyə tək dərəcəli çıxıb qarşısına mənfi atıram. B müsbətdir. Olduğu kimi qalacaqdır.
Ama bize tek dereceli kök verilseydi, 3 dereceden A üstü 6 işare verilse de A müsbətdir, A mənfidir, elə A kubu çıxacaq. Və yaxud da ki, kök altında 3-cü dərəcədən A kubu, elə A çıxacaq. A kubu nədir burada? A kvadratı başlayayım. A'nın kvadratı. Burada elə A çıxacaq. Kök altında 3-cü dərəcədən A üstü 9. Bu bərabərdir A'nın kubu. Kök altında 5-ci dərəcədən A üstü 15. Bu da bərabərdir A'nın kubu. Yəni, tək dərəcəlilərdə işarə verilsə də, verilməsə də fərq etmir. İşarəyə baxmayasınız. Amma cüt dərəcəlilərdə mütləq kökdən çıxarmaq üçün bizə işarə lazımdır. İndi kökün daxilinə saldıq da dəyişənləri. A kök altında A. Bu bərabərdir. Nəyə diqqət yetirməlisiniz? Baxın, kökün dərəcəsi cütdüsə, daxilindəki hərif tək dərəcəldirsə, 100% A böyükdür, bərabərdir sıfırda. Əgər belə bir yazı olsa manfa, deməli A kiçikdir, bərabər sıfırda. Çox diqqətli olun buna bir çox yerdə. Bu sizdə elə bir açardı. İşarə verilməsə də bu sizdə açardı. A'nın işarəsinin bilmə açarı. Artıq bizə məlumdur ki, tək dərəcədirsə, istəyir A olsun, istəyir A'nın kubu olsun, istəyir A üstü 5 olsun. Burada mütləq biz artıq, bu bizə bir ipucudur ki, A böyükdür, bərabərdə sıfırda. A hərfi müsbətdirsə, A'nı salıram kökün daxilinə. Onu kvadrata yüksəldirəm, vururam A'ya. Bu bərabərdir. Kök altında A'nın kubu. Və yaxud da ki, A kök altında mənfa. Bu bərabərdir. Artıq bir ipucum vardı burada. A'dədir, mənfidir. Onda bu A'nın mənfisini saxlayıram xaricdə. A'nı salıram kökün daxilinə. A kvadratı kimi. Bax, bu mənfa, həmin bu mənfadır. Bu A'nı kvadrata yüksəltdim. Kökün daxilində saldıq, olur mənfi kök altında, mənfi A'nın kubu. Və yaxud da ki, A kvadratı kök altında mənfi. Yeni A'dədir, burada mənfidir. A kiçikdir, bərabərdir sıfırdan. Bu dəfə A kvadratı, mənfi ədədin də kvadratı bilirik, müsbətdir. Artıq özü müsbət ədəddir. Onu kökün daxilində saldıqda, 2 dərəcədən də qüvvətə yüksəltdikdə daxil edirik kökün daxilinə. Olur A üstü 4, kök altında mənfi, A üstü 5. Mən bir neçəsini eyni qaydada kökün daxilinə daxil edəcəm. Siz baxırsınız və özünüz induktiv bir nəticə çıxarır. A kök altında mənfi. Bu bərabərdir. A dədi mənfidir. Artıq analiz elədik. Mənfisini saxlayırıq xaricdə. A'nı kvadrata yüksəldirik. Həmin bu artıq A kvadratda çevrilir. Olur. Mənfi kök altında mənfi A kubu. A kvadratı kök altında mənfi A. Mənfi A vurulsun. Bu A kvadratını A üstü 4 kimi daxil elədi kökün daxilinə. Kök altında mənfi A üstü 5. A kubu kök altında mənfi A. Bu bərabərdir. Artıq A kubu adədi mənfi ədəddir. Burada nəticəmiz vardır. Bu A kubunun mənfisini saxlayıram xaricdə. Bu A kubunu A üstü 6 kimi kökün daxilinə qeyd edirsiniz. Mənfi kök altında mənfi A üstü 7. Əgər olsa A üstü 4, kök altında mənfi A üstü 4 müsbət ədəddir. Kökün daxilinə saldıqda onu A üstü 8 olacaq. Mənfi kök müsbət. Kök altında mənfi A üstü 9 olacaqdır. Kökdən çıxaranda da qayda bu cürdür. Tutaq ki, kök altında mənfi A kubu. Artıq bildik ki, A dədir, mənfi ədəddir. Baxın, bu bizə ipucu verir ki, cüt dərəcəli köklərdə tək dərəcəli qüvvətin qarşısında mənfi varsa, deməli, A kiçikdir, bərabərdir sıfırdan. A kubundan kökün dərəcəsi 2-dir də bu yazılmır. Kubunu bölürəm, 3-ü bölürəm 2-yə. Bir dənəsi çıxır, baxın. Biri qalır kökün daxilində, amma tək dərəcəli çıxıb deyə qarşısına bir mənfi atacaq. Adədi mənfidir deyə qarşısına mənfi atırsınız. Kök altında mənfi A üstü 5. Bu bərabərdir. A üstü 5-dən 5-i bölürsünüz 2-yə. A kvadratı çıxır. Bir dənə mənfi A qalır kökün daxilində. Kök altında mənfi A üstü 6. 6 yox, 7. 7. Bu bərabərdir. 7-ni bölürəm 2-yə. A kubu çıxır. Amma qarşısında mənfi varsa mənfisi ilə. Yəni, hərif mənfidir deyə tək dərəcəli çıxanda mənfisi ilə çıxacaq.
mənfa qalacaq kökün daxilində. Kök altında mənfa üstü 9. 9-u böldüm 2-yə, cüt dərəcəli çıxıb deyə qarşısına heç bir işarə yazmıram. Kök altında mənfa. Kök altında mənfa üstü 11. Məndən qabaq özünüz bir fikirləşin görün nə çıxar burdan. 11-i bölürəm 2-yə, 5 dərəcə çıxacaq deyə qarşısında mənfi yazıram. Kök altında mənfa. Yenə videonu saxlayın, bir bu hissiyə baxın, induktiv bir nəticə çıxarın. Nə zaman müsbəti çıxır, nə zaman mənfisi çıxır. İndi buna diqqət yetirim. Kök altında 4-cü dərəcədən A üstü 4 bizə A verilibsə, A'nın işarəsi tapılmalıdır. A böyükdür, bərabərdir 0, yəni 0 müsbət sonsuzluqdur. Əgər 4-cü dərəcədən A üstü 4 bərabər mənfadırsa, deməli A kiçikdir bərabər 0-dan, mənfi sonsuzluqdan 0-a qədər. Kök altında 3-cü dərəcədən A kubundan, əgər kökdən A çıxıbsa, A istənilən ədəd ola bilər, mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Əgər 3-cü dərəcədən A kubundan kökdən mənfa çıxıbsa, onda A yalnız 0 ola bilər. Eyni bu qaydalar haqqında növbəti videoda biz söhbət eləyəcəyik. Dərsimiz çox yorucu olmasın deyə növbəti videoya da bu mövzunun geri qalanının izahını verəcəm. Diqqətli olun, orada çox maraqlı məqamlar olacaqdır. Dediyim kimi, hansı hissəni də əgər hansı hissədə çətinlik çəkirsinizsə, videonu saxlayırsınız, o hissəyə yenidən baxırsınız və sizdə tam fikir formalaşacaqdır, buna əminəm. Hələlik bu qədər. Gələn videoda görüşərik. Sağ olun.